Dostlar, ötən dərsimizdə biz insert mövzusunu izah eləmişdik. Bu dərsimizdə delete mövzusunu izah edəcəm. Baxın, necə ki insertdə birinci metod gəlirdi insert cells, ikincidə isə delete cells metodu gəlir. Biz bir xananı, baxın, həminki xananı üzərinə gəlirəm, bu xananı silə bilərik. Əgər biz bu xananı silsək, baxın, növbəti xanaları yuxarı doğru sürüşdürə bilərik və yaxud da ki onun sağındakıları sola doğru sürüşdürə bilərik. Gəlirəm delete places. Baxın, left deyirəmsə, bu məlumatlar sola doğru sürüşəcək. Baxın, yeri dəyişdi, sola doğru sürüşdü. Yox, əgər delete əmrindən istifadə edib, up deyirəmsə, yəni yuxarı doğru qalxsın. Baxın, aşağıdan yuxarı sürüşmüş oldu. Ən axırda, baxın, belə bir seçim yarandı. Ctrl Z deyirəm, başqa metodlarını keçək. Delete sales-də növbəti metod entire row. Yəni, bütövlükdə, baxın, bu apaq babaşlı olan sətri silmək istəyirəmsə, baxın, bütövlükdə silmiş oldum. Ctrl-Z deyib geri qayıdıram. Yox, eyni qayda ilə, əgər biz təhsili sütunu seçmək istəyirsə, delete, sales, entire column, ok, baxın, təhsili hissəsini sildik. Ctrl-Z deyirəm. Delete əmrində, baxın, delete sheet row eyni əmri icra edir, delete sheet column isə sütunları silir. Biz Ctrl minus deməklə də eyni pəncərəyə ulaşa bilərik. Növbəti seçim delete sheet mövzusudur. Baxın, ümumiyyətlə Excel-də bəzi məhdudiyyətlər var. Deyək ki, məsələn, sheetlərin sayı 256-dan çox ola bilmir. Məsələn, sətirlərin sayı yeni Excel-lərdə 1 milyondur, 1 milyondan 400 min, yəni ondan çox məlumat daxil edilmir və s. Bilaxın. Növbəti məhdudiyyət isə Excel-də sheet-i silinərkən geri qaytarılmaması məsələsidir. Baxın, mən sheet 2-ni silmişəm. Sheet 2-ni silmək üçün, baxın, delete sheet-də deyə bilərəm, hansı sheet-in üzərində yəmsə, həmin sheet-in üzərində gələn delete əmrinə, delete sheet əmrində verə bilərəm. Baxın, deyək ki, bu sheet bir dəfəli silinəcək, davam edilsinmir, əgər delete deyirsəz siləcək, cancel deyirsəz imtina edəcək. Biz bir sheet-i sağ düyməni tıqlayıb, delete deməklə silə bilərik. Deyək ki, sildik. Və təsdiq edək ki, bəlisidir. İndi Ctrl-Z desək, baxın, həmin əməliyyatı geri qaytara bilmirik. Yəni, bir mənalı olaraq, belə deyək də, sizlər tərəfindən nəzərə alınmalıdır ki, sheet silinərsə geri qaytarmaq olmur. Beləliklə, delete əmrində istifadə eləmiş olduq. Növbəti dərsimizdə isə format mövzusunu izah edəcəm. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.